Mən bilirəm, Vüsal yaxşı tanıyırım. Vüsal evlidir. Sən subaysan, Xəzər subaydı. Mən evliyim. Necə evlisən? Necə evlisən? Necə evlisən? Sən başa çıksan, o sözü deməklə, əzizim. Sən bir küllü miqdarda qadın ordusunu özündən belə elə bir uzaqlaşdırmaq kimi etdik. Əksinə elə bir kompleksim yoxdur həqiqətən. Çünki heç vaxt o... Belə deyək, xanımların şeirə olan sevgisini öz şəxsimə yönətməmişəm. Yəni, onu özümə olan sevgi kimi bilmirəm. Sadəcə bir obraz olaraq Xəzər Süleymanlı var, ona olan sevgidir. Amma real həyatda Xəzər Süleymanlının öz həyatı var, şəxs həyatı var. Suallar var idi. İzo tərtib edib ki, Xəzər Süleymanın o qadınlar haqqında səsləndirdiyi şeirlərdə hansı qadın obrazı ona yaxındır? Da bu sualı verim, verməyim. O qadın obrazı artıq hər halda ki, evdədir, hə? Mən təbii ki, şeirlər çox vaxt xanımları belə deyək, vəsif eləyir. Ancaq mən heç vaxt sevdiyim qadını şeirlərlə vəsif eləyə bilməmişəm. Açığı ona sözün, qələmin gücü çatmayıb, nə də mənim gücüm çatmayıb. Ona görə yəni, onu hansısa bir şeirdəki qadın obrazı kimi görməmişəm.